Gəncədə iş tapmaq sizin üçün asandır mı? Xeyr, bizim üçün Gəncədə iş tapmaq çox çətindir. Nəyə görə? Ona görə ki, məşğulluq dairəsinə neçə dəfə getmişəm, dəfələrlə getmişəm, müraciət eləmişəm ki, mənim qızımı kompüterizlə iş tapın, iş verin, deyir ki, yoxdur. Ofisdə təcazatda dedim, bəlkə bir iş yeri olur, deyir, yoxdur. Mən hara qoymuydu qızı? Bir iş yeri yoxdur ki, uşaq da gecin işləsin, başını qatsın. Bacarıqlı qızı, rəssamlıq da bilir, ondan sonra fotosorun da bilir, cilayna edə bilir, digər işsizlik dərdindən qalıb boş bitir. Salam. Gəncədə sizin üçün iş tapmağa çatdırım. Xeyr. Əslində, qurumlar müraciət eləmişəm, amma CV çox olduğundan, yəni mənim CV-im çox axırda qalır və şərait olmuş deməyəm, yəni belə deyək. Daimi işləmdir. Sadəcə olana olana pul lazım olsa işləyirəm. Gəncədə sizin üçün iş tapmağa çatdırım. Yox, mən 4 ildir burada tələbəyəm. Yəni, 4 ildə iş axtarıram. Demək olar hər yerə. Yəni, heç bir yerdə tələbə üçün uyğun iş yoxdur. Gəncədə sizin üçün iş tapmağa çatdırım. Belə də hökumət işləri yox, amma haradasa da çasını işlər belə. Özünüz haradasa işləyirsiniz? Ha. Dövlət yoxsa özəl mi? Yox, ara işlərini. Çox sağ ol. Sağ ol. Beş salam. Gəncədə sizin üçün iş tapmağa çatdırmı? Bəli, işlər üçün bəli. Fikir olan üçün daha doğrusu. Gəncədə sizin üçün iş tapmağa çatdırmı? Bəli. Özünüz haradasa işləyirsiniz? Ha. Dövlət özəl. Özəl. Gəncədə sizin üçün iş tapmağa çatdırmı? Mənim Gəncədə işim var, amma işdimə görə heç də azad deyil. Amma bu barədə şikayət edir. Haradasa işləyirsiniz, yəni özünüzün? Bəli, mən işləyirəm. Dövlət yoxsa özəl? Dövlət. Çox sağ olun. Gəncədə iş tapmaq çox çətindir. Yenə Sovetin vaxtında fabrik var idi, zavod var idi, qeydik işləyirik, tikiş fabriki idi, parpol idi, binuz zavod idi, kantiter idi. Hamısında iş çox idi, iş var idi. İndi qız uşaqları gedib işləyirik, indi iş tapmaq mümkün deyil. Kompüterizə iş, o işdəki yoxdur, harada tapaq uşağa iş. Özüm də boş bəkərəm, yaxşı iş yeri olsa mən də elə gedirəm.